Ve nihayet 4. mövzumuz dostlar, hamınızı salamlayıram. Artık biz 4 seriyalı videomuzun sonuna çatırıq. Motivasiyadan danışdıq, iradə gücündən danışdıq, reallıqlar, hədəf qoymadan danışdıq. Yaxşı, bütün bunları nəzərə alsaq, düşünürsünüz ya, motivasiyalar, iradə gücü, o həftədə cəmi 3 dəfə getdiyimiz o kursların içərisində baş verir. Heç bir zaman kursa qarşı deyiləm. Bunu yanlış anlamayın. Dəfələrlə izah etmişəm ki, nə vaxt kursa getmək lazımdır. Olar yox, lazımdır. Bəli, kursa da getmək lazımdır bəzi hallarda. Xüsusilə əgər məqsədiniz imtihan vermək, IELTS-a hazırlaşmaq falandırsa. Amma sırf olaraq məqsədli öyrənmədirsə dostlar, heç bir zaman kursun köməkliyindən də istifadə eləmədim. Heç bir zaman hansısa bir müəllimin mənim başımın üzərində durduğunu da demədim. Çünki həqiqətən də onların faydası olmadığını artıq başa düşmüşdüm sizə keçən 3 videoda izah etdiklərimə əsasən. Amma ən maraqlı da bir sizlə dostlar. Baxın, hal-hazırda mən gəzirəm. Gözəl havadır, əla havadır. Yəni insan elə bir varlıqdır ki, onun daha çox təbiətdə olması lazım. Çünki biz təbiətlə bütünləşirik belə deyə. Müasir iş üslubu, etikası, bəli, ofislər, bağlı qapılar falan filan və ona görədir ki, müasir dövrdə düzdür, medisin inkişaf eləsə də, amma bununla bərabər xəstəliklərin də sayı çoxalır. Xüsusilə sedentary lifestyle, oturaq tərzinə görə insanlarda onurğa sütundan tutmuş, psixoloji problemlərə qədər xeyli, yəni günəş şüaları görmürük, havada olmuruq, problemlər çıxır. Amma bir sual verim, nə mənası var ki, karyerada uğur olub, çoxlu pul qazanıb, hər şey alıb, amma ondan zövq almasan, yaşamasan. Ona görə dostlar, heç olmasa bu ingilis dil öyrənmə prosesi, heç olmasa bu cür yəni dil öyrənmə praktikalarını məcbur deyiliksə, imtihanımız yoxdursa, bunu yalnız öz şəxsi məqsədlərimiz üçün, yəni dildən zövq almaq, bir xaricilə ünsiyyət qurmaq üçün onlara baxmaq məqsədli öyrəniriksə, lazım deyir o partalar, o lövhələr, o müəllim nəzarəti. Baxın, çıxın, gözəl havada gəzin. Bütün günü dinləmələr edin. Daha o dinləmələri necə eləmək lazımdır, onu mən izah eləmişəm artıq sizə. Mən bununla öyrəndim. Hal-hazırda da bu şəkildə öyrənirəm. Çıxıb, məsələn, 3 saat təbiətdə işləyərək dinləmə etmək, insanı elə gərək heç bir şey eləməmsin. Amma bağlı qapılar arxasında fikir verir, 30 dəqiqə işləmək belə insanı necə yorur. Sanki insan elə sinifdə ola-ola fikir vermişsiniz, məsələn, kurslarda, özün də deyirsən ki, bir qutarsa çıxıb gedərdim. Yəni, bunu şuur altı deyirsən. Əgər bunu deyirsənsə və bunu hiss edirsənsə, deməli, sən prosesdən zövq almırsan. Ancaq bu şəkildə rahat gəzəndə, dolaşanda, havalanda, atırsan qulağına, mövzudan zövq alırsan, heç ingilis dili öyrəndiyin belə fərqində olmursan. Və bu saatlar ki var, toplanır gündə 2 saat, 3 saat nəzərə alın dostlar. Yəni 3 saati vurun 365 günə. Nəyəcə saat elə bu? 1000 saati keçir. Təbii ki, 1000 saatdan çox dinləmə edən insan mümkün deyil ki, o ingilis dilini öyrənməsin. Mümkün deyil ki, o ingilis dilində artıq ingilisi dinləyib başa düşməsin. Mümkün deyil ki, heç olmasa o başa düşdüyünün yarısı qədər olsa, çünki biz bilirik ki, yəni insan nə qədər dinləyirsə onun yarısı qədər danışır, bu sizin dilinizdə də belədir. Amma çox rahat şəkildə danışa bilməz. Amma görəsən, biz bunu bağlı qapılar arasında bu nəticəni ala bilirik. Bir il kursa gedən insanlar rahat şəkildə ingilisə danışır, rahat şəkildə ingilisinin dediyini başa düşür. Əgər başa düşsəydi, əminəm ki, bugün bu qədər şikayətlər, bu qədər necə deyərlər, narazılıqlar olmazdı dostlar. Ona görə də bu dil öyrənmə prosesi həmişə deyirəm, həyat tərzi olmalıdır. Bu, girdim sinifə, çıxdım, oturdum, müəllim tapşırıq verdi, qoydum qoltuğumun altına kitabı, getdim. Sonra bir gündən sonra kursa gedənə yaxın yenə açdım, bu nədir axı? Bu, əslində, bu bizi də yoxşur. Yəni ki, siz bu prosesdən qaçırsınız özünüzü, ağrıdan qaçırsınız, yazıca gəlir o mövzu. Ağrıdan qaç, hər dəfə artıq birinci, üçüncü, beşinci gün beyninizi proqramlayanda ancaq o vaxtlar ingilis dili görəndə, o demək ki, birinci gün işləyirəm, ikinci gün işləmirəm, azad. Sən nədən qaçırsan ki? Əksinə, hər gün işləməlisən, hər gün işləməlisən, bunu sevməlisən və bir nöqtədən sonra artıq bunun dərs deyil, ingilis dili öyrənmirəm, bu şeylərin heç bir faydası sizə olmayacaq və mənası da olmayacaq. Çünki sən artıq başa düşəcəksən ki, bu sadəcə olaraq sənin həyatının bir hissəsidir. Ümid edirəm ki, bu 4 mövzu sizin üçün faydalı oldu. Bununla da artıq mən əminəm ki, hər dəfə bax, motivasiyadan düşəndə, iradəsizlik hiss edəndə, ingilisdən görəsən kursda mı öyrənim, özüm mü öyrənim deyəndə, hansı reallığı necə qoyum ki, bu mənim məqsədlərimlə üstünlük təşkil eləsin deyəndə, bax, bu 4 videoya başından sonuna baxın, əminəm ki, artıq bütün məqsədlərinizə çatacaqsınız dostlar. Sağ olun, özünüzə yaxşı baxın dostlar.